Sizin ortaya qoyduğunuz bu mövqeyi var. Quran yetər. Sizin məqsədiniz, niyyətiniz nədir? Türkiyədə müəyyən bu baxımdan fəaliyyət göstərən şəxslər var ki, bəziləri çıxıb deyirlər ki, siz onların fikirlərini götürüb Azərbaycanda təbliğ edirsiniz. Əslində Quran yetər deyib Qurana yaxınlaşandan sonra bu istiqamətdə fəaliyyət göstərənlərin hamısının fikri aşağı-yuxarı eyni olmalı. Niyə görə sizi kimlərisə təqlid eləməkdə günahlandırırlar? Mən özüm də həmin o ənənəvi din anlayışının bir nümayəndəsi olmuşam. Yəni onlar nəyi öyrənibsə, eyni şeyləri öyrənmişəm. Nəyi tədris ediblərsə, eyni şeylər öyrədilib və özüm də universitetlərdə 4 ilə yaxın bu sahədə dinlər tarixindən və İslam ailə hüququndan dərslər vermişəm. Amma müəyyən suallar gəlirdi həmişə. O sualların içindən çıxılmaz vəziyyətlər yaranırdı. Verdiyimiz cavablar ənənəvi cavablardan ibarət idi. Sadəcə inanmaq lazımdır kimi absurd bir fikir bildirirdik. Amma ondan sonra dedik ki, bəlkə bunları araşdıraq. Araşdırmağa başladığımız zaman, məsələn, Xəzər Universitetində dərs dediyim zaman ilk orada bir konfransımız oldu. İndi mövzumuz ondan ibarət idi ki, ölüyə Quran oxumaq olmaz. Böyük övladım soruşurdu ki, mənə oxuduğun kitabın həqiqətən Allahdan gəldiyini isbat eləyə bilərsənmi? Digər övladım soruşurdu ki, o biri dünya anlayışı, axirət varmı? Və bunları araşdırmağa başlayanda iki yolum var idi. Ya bütün bu deyilənlərin hamısını inkar eləməli idim. Necə ki, indi mənə qarşı olan iddiamlarla çıxış eləməli idim. Eyni yolu tutmalı idim və yaxud da deist özümü adlandırmalıydım ki, bu da bir tənbəl çıxış yoludur. Yaxud da ağır bir yol seçib indiyə qədər öyrədilənləri belə sorğulamalıydım.